Değerli sənətkarımızı cavan olsa da açsan qazanan. Çünki deyir, ustad olur, şagird olmaz. Yaqub müəllimin oğludur, məhəbbət balamız. Mən məhəbbət balanın timsalına xahiş edirəm. Məlum, xoş gördük, xoş gördük. Biz alqış gəlsin, xahiş edirəm Azərbaycan muğamının şərəfinə, Azərbaycan torpağının şərəfinə, Azərbaycan insanların şərəfinə. İşte məlum, xoş gördük. Buyurun, nə gözəl təsadüf. Hər vaxtınız xeyir olsun, hörmətli qohumlar, dostlar. Birinci, mən minnətdarımı sizə bildirirəm. Kileyli bəylər bizim üçün elə belə sadə, adi bir aparıcı deyil. Kileyli bəylər Azərbaycanın hər bir güşəsində çox məşhur olan bu günlərin zamanımızı mən deyədim Əliğa Vahidi. Yəni artıq Əliğa Vahidi Allah rəhmət eləsin, onun söz yox, yazdıqları büyünlərim önləmdədir, amma Kileyli bəylərinkin ona geri qaldı. Ona görə bizim rayonumuzun mən hesab edirəm siz fəxrisiniz, sizi alqışlayırıq. Məhəbbət deyə yəqanlı. Dostlar, düşünürsün, gözəl sənətkarım var. Gecələr gözlərin xal görməmək Ol siyah nərgizim əşqan Bildim Aycan Heç zaman demə ki, dünya mənimdir Bu küllü kainətdir Allahımdır Beş qarış torpaqdır, payı unutma Səmə Allahımdır, yer Allahımdır Verdiyi fərmandan qaça bilməzsən, qoyduğu sərhədi keçə bilməzsən. Mində bir sirrini aça bilməzsən, hikmət Allahımdır, sıra Allahımdır. Zülümkarın sinəsini dağladar, o şanlı şeytanı görür bağlanar. Bir gözü güldürər, bir nağladar, hikmət Allahımdır, şan Allahımdır. Güleyli, güleyli, demirəm qardə güvənmə. Dərd ömür kəsəndir qardaş, dərdə güvənmə. Oyuncu olsan da nərdə güvənmə, nər sənin olsa da zər Allahımdır. Qorq evin üstündən, anlarda qəttəb olmasın deyirik. Neşk olsun, buyurun. Neşk olsun, Güleyli bəylər. Yerimizin gözəl şairi, gözəl yazar, Allah sığmaq eləsin. Sığalar da atalım. Allah olsun, gözəl sənətlər. Oh,
tapılmaz. Kardeş, ipek ucuzlaşır gez pazarında. Çaylak taşı bəzəmərə zar olmaz. Hər şey qiymətlidir öz pazarında. Haqqı dandıq, ay oxlayamadın. Yaxşı dedin yamana, işlərimiz daha qaldı cümana. Aman Allah, zamana bax zamana, şeytan vergi yığır düz pazarında. Nə dost qalıqdı, nə qohum, nə qardaş, nə yaxşı göylərdə qələnmədi daş. Düz çəkən tərəzi tapmazsan qardaş, gəlsən bu dünyanın yüz pazarında. Kireyli kövrəli ağlaya bilmir, haqqa öz yerini haqlaya bilmir, şairlər başı saxlaya bilmir, nadanlar söz satır söz pazarında. Sağ sağ olsun, pul tapılacaq Allah qoysa. İxtiyardan bir kitap oynalım. Aşk olsun kulaklarımıza. Çok sağ ol. Aylar, iller gelip geçti ömürden. Ayrılıp gördüm ki yoktu cavanlık. Kimle haber alsam bilmez yerini. Çamandan atılan oktu cavanlık. Ayrılık varmıştı baktığında onun. Kocalık hükmedi tahtında onun. Kadirini bilmez ne baktığında onun. Düştü elime çıktı cavanlık. İndi, ay məhəbbət bana, sən cavansın, belə şeyləri bilməyirsən. İndi köhmək taraftan başında, gül çiçək gəzirəmək ömrün qışında, əlvida söylədi 50 yaşında, bana uzaqlardan baxın cavanlıq. Kireyli qaydaram, gözləm gərdə, yanıram cavanlıqdan söz düşən yerdə, deyirəm ay Allah, nə olaydı? Ay qayıtdı ha, qaydaydı bir də, həyatın ən gözəl vaxtı cavanlıq, kardeş bir boşdur, bir amanətdir. Hamı bu dünyaya gəlib yaşayır. Kimi bu dünyaya vəfasız deyər, kimi də qədirini bilib yaşayır. Kimə bütün düşər, kimə də para. Çox bağban görmüşəm ki, həsrətdir para. Adam var yaşayır, öləndən sonra adam var sağkən ölür yaşayır. Kireyli bəylərin adamlar duymaz, qədirini biləndən gözündən qoymaz. Adam var ki, bir kəsə tikəsin qıymaz, adam var tikəsin görüb yaşayır. Ay ömrüm bələsində gizləndim pustum. Ömrüm bələsində gizləndim pustum. Namərd olanlar vurmaldı qəstim. Şən gündə, xoş gündə mənimlə var olan dostum. Deyirəm ayılqar məllim, dar gündə hama darım olaydın. Ay güləyli bəylər, məna ver sözə. Öhda
Ondan güle güle değinir yüze Ömrümüz Ömrümüz kalaydı gün kimi teze Hezan vurmazdı baharım olaydı Çatlarımın hanım sesi hanım sesi Çatlarımın hanım sesi Bülbülün hoş teranesi Karabalımızda ucalsın Karabalımızda ucalsın Yana da dinleyene de, ben aşıkam oku yana, sen atma oku yana, yüreğim kurban olsun bu yaktan oku yana.